Azərbaycan teatr və kino aktrisəsi Azərbaycanın əməkdar artisti Vəfa Zeynalova əslində kimdir? Gəlin daha yaxından tanıyaq. Vəfa Əliseyran qızı Zeynalova 4 oktyabr 1975-ci ildə Bakı şəhərində anadan olmuşdur. 1998-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncesənət Universitetinin Dram və Kino Aktyorluğu fakültəsini bitirmişdir. 1996-cı ildə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının artist heyətinə qəbul edilmişdir. Vəfa Zeynalova Azərbaycan Dövlət Televiziyasında hazırlanan bir çox teatr tamaşalarında müxtəlif obrazlar yaratmışdır. O, 20 iyun 2011-ci ildə Yeni Azərbaycan Partiyasına üz qəbul edilmişdir. Vəfa Zeynalovanın şəxsi həyatı ailəlidir. 2 öəkiz qız övladı var. Qızlarından biri Səbinə Rızayeva 2021-ci ildə ailə həyatı qurub. Qeyd etmək ki, Səbinə Rızayeva modeldir. O, həyat yoldaşı Kamran ilə Almaniyada tanış olub. Sənətçinin digər qızının adı isə Lalədir. Vəfa Zeynalova 10 may 2022-ci ildə prezident mükafatına layiq görülmüşdür. Vəfa Zeynalovun filmoqrafiyası Ağılar bitməz filmi 2009, Adam ol filmi 2005, Adam ol filmi 2 2006, Aramızda qalsın filmi 2011-2013, Pəyaz həyat filmi 2003. Bizim qəribə taleyimiz filmi 2005, Bomba filmi 2005, Həkimlər tel serialı 2012, İlahi məxluq filmi 2011, Qafqaz filmi 2007, Qaynana filmi 2011, Qızlar filmi 2007. Mən sənin dayın filmi 2001, Mənim ömür nəğmələrim filmi 2003, Nəfəs 2007, Taleyin qisməti filmi 1996-97, Yanlış qorplar filmi 2007, Pray for Zehra 2017.